Aleykumussalam və rəhmətullahı və bərəkətu. Deməli sualın məzmunu belədir ki, bir adam ticarət tacirdir, mal satır. Məsələn, malın qiyməti deyir ki, 5 manatdır. Bir nəfər gəlib ondan alanda deyir ki, mən səbunu 3 manata verəcəm. 2 mənə 2 manat da məndən sənə sədaqə olsun. Qardaş soruşur ki, belə bu şəkildə etmək Bakara surasının 264-cü ayəsində deildiyi kimi əziyyət və yaxud minnət sədaqədən sayılır. Eee, və yaxud ümumiyyətlə problem varmı belə məsələdə? Təbii ki, qardaşlar, sədaqə məsələsi zəkat məsələsi kimi deyil. Sədaqə məsələsində tələb olunur ki, müsəlman bunu sir verməli. Gizlin verməli. Nə qədər gizlin, nə qədər sirdə olsa, Allah qatında onun dəyəri o qədər çox olur dedik ki səhih hadisdə gəlməzdir. Peyğəmbər sallallahu alayhi ve sallam buyurur ki, qiyamət günü Arşın kölgəsində 7 toplumlu insan olacaq. O toplumlardan biri də olacaq ki, sağ əli ilə sədaqə verəni sol alı bilməyəcək. Yəni məsələ ondan gedir ki, çox gizli və sirç sədaqə verəcəklər. Bu birinci tərəfdən, ikinci tərəfdən də sədaqə verəndə gərək adam qarşısındakını qarşısındakınə əziyyət verməyə və yaxud da onu utandırası bir şəkildə verməyə. Məsələn, bəzi adamlar var, görürsən, kasıb, bilir ki, sədaqə əhlidir. Bilir ki, bunun köməyə ehtiyacı var. Məsələ gəlib deyirlər, "Ehtiyacım var, sədaqə lazım olsa gəlib mənə deyərsən ha. Və yaxud da bir şey olsa gəl məni deyən mən sənə alaram bunu." Və bu şəkildə bunların hamısı minnətdən sayılır. Buların hamısı minnətdən, Allah qorxusu qorusun, bəlkə də riyakarlıqdan sayılır. Ona görə insan e, sədaqə verəndə əsas o sədaqə verən adamı utandırmamalıdır. Elə adamlar var məsələ kiməsə sədaqə vermək istəyəndə gizlində vermək şansı var. Amma görürsən ki cəmaətin qabağında dartışdırıb əlinin içinə rəsmə qoyur, bəyən hərəkətlər o adamı rəzil eləyir, o adamı zəlil eləyir. Və e, bu da olmamalı. Təbii ki e, kiminsə varlığı, kiminsə kasıb olması Allah Azza və Cəllanın iradəsidir. O deməkdir ki, bir adam kasıbdırsa, onun da arvadı ola bilər, uşağı ola bilər, yanında tanışları ola bilər. Onların yanında onun alçı altımı lazımdır. Buna görə sədaqə verən adam hikmətlə olmalıdır və eyni zamanda da ixtlaslı olmalıdır. Həm hikmət, həm ixtlas lazımdır sədaqə verən adamda. Bu bu şəkildə vermək, əgər o vermək, yəni ki, qardaşın soruşduğu şəkildə vermək, deməli bu şahsdən şəxsə fərqlidir. Tutaq ki, dükanında sadəcə ikinizsiniz və qardaşa deyirsən ki, qardaş məsələ heç kəs yoxdur, ortada utanası bir şey yoxdur. Qardaşa deyirsən ki, inşallah mən musa belə verirəm, üstüdə məndən sənə Allah üçün yardım olsun. Məndən sənə Allah üçün yardım olsun. Yəni sədaqə demək şərt deyil və artıq da mən musa sədaqə verirəm. Deyirsən Allah üçün buda məndən sənə yardım olsun, qardaş. Yəni elə bir formada deməkdən də deməyə fərq var. Elə bir formada deyirsən ki, həmən qardaşım ola bilsin, gəlbi açıla ola bilsin, sevinə. Amma ola bilsin elə formada deyək ki, o insan xəcalət çəkə. Deməli Məsələdən deməkdən və ordakı mühitdən asılıdır məsələ. Əgər cemaat olmazsa, heç kəs olmazsa, demək qaydasında hikmət işlədərsə problem yoxdur, sədaqə sayılır. Yoxsa cemaatın qabağında digərsə o qardaş əzlərsə, utandırarsa və yaxud da buna dənzəşki şey olarsa, onda o zaman Allahu Əlem qardaş əziyyətdən sayılır bu. Allahu